Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin tam mərkəzində Heydər Parkının qarşısında yeni tikili 16 mərtəbəli binanın 6-cı mərtəbəsində önlü sahəsi 60 kvadrat olan tam təmirli mənzil təqdim edirik. Gördüyünüz dəhlizdir. Giriş qapısını görürsünüz. Deməli, mənzil bir otaqdan iki otağa düzəlib. Bu gördüyünüz qonaq otağıdır. Döşəmə parketli, tam təmirlidir. Hatırladım ki, bütün kamerallarla təhciz olunub, qaz kupça var. Bina yaşayışlı binadır, lifti işləyir. Xırdalanın tam mərkəzində yerləşir. Parkın qarşısında, bazarın yaxınlığında. Bu gördüyünüz balkonda mətbəx yığılıb, kombi xəttləri çəkilib, hazır kök yaşa mənzildir. Aboylar dekora boylardır, otaqların qapısı gördüyünüz kimi ağ qapılardır. Burada digər bir otaq yataq otağımızdır, qarşısı balkon, qaz sayğacını görürsünüz. Və burada sanitar qovşağı yerləşib, kafeli məsləxə vurulub, kombi xəttləri çəkilib. Qiyməti 62 min manatdır, nağdı pula satılır. Kupça var, əsas kupçadır. Alıcılar hamısı kupçalı mənzil axtarır. Bu mənzil haqqında ətraflı məlumat üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmağı unutmayın. Sağ olun.